Həm yaşıdları kimi Gülay da həyatda oynamağı xoşlayır. Lakin onun kəndi cəbhə bölgəsində yerləşir. Gülayın yaşadığı evə qırmızı xaç, qoruyucu divar çəksə də, qızın atası burada yaşamağın təhlükəli olduğunu deyir. Orada yaşaya bilmirik. Ona baxmayaraq biz yaşaya bilmirik. Yerə bir dörd baş ailəm mənəm, bir də anamdır. Məcbur qalıb aşağı otaqlarda. Qazyan erməni qüvvələri ilə təmas xəttində yerləşən kəndlərdən biridir. Sakinlər evlərinin mütəmadi olaraq atəşə tutulduğundan şikayətlənirlər. Dağlıq Qarabağ uğrunda Azərbaycanla Ermənistan arasında 1990-cı illərdə baş vermiş müharibədə 30 min adam həlak olub. Azərbaycan Dağlıq Qarabağı və 7 ətraf rayonu itirib, 100 minlərlə adam qaçqına çevrilib. 1994-cü ildə atəşkəs elan olunandan bugünədək münaqişənin həllində ciddi irəliləyiş əldə edilməyib. Bu münaqişəyə xaricdə çox vaxt dondurulmuş münaqişə deyilir. Lakin cəbhə xətti boyu yaşayan minlərlə insan üçün bu münaqişə heç zaman donmuş olmayıb. Atəş altında yaşayış onların gündəlik həyatıdır. Ötən il cəbhədə itkilərin sayı artıb. Noyabrda Azərbaycan qüvvələri helikopteri vuranda gərginlik zirvəyə çatdı. Ermənistan helikopterdə silah olmadığını bildirdi. Azərbaycan hökuməti fərqli fikirdədir. Attack helicopters belonging to the air forces of Armenia conducted assault flights and bu Ermənistan ordusunun helikopteri idi. Azərbaycan qüvvələrinin mövqeyinə hücum həyata keçirə bilən bir helikopter. İnsidentin səbəbi də bundadır. Ermənistan hər zaman təxribatçı hərəkətlərə yol verir. Onların əsas məqsədi danışıqlar prosesinə zərbə vurmaqdır. Danışıqlar masasında irəliləyiş olmadığı halda Azərbaycan hərbi qabiliyyətinin gücləndirilməsinə milyardlarla dollar xərcləyir. Lakin bəzi təhlilçilər müharibənin az ehtimallı olduğunu düşünürlər. Düşünmürəm ki, Azərbaycan hökuməti Qarabağ münaqişəsini hərbi yolla həll etməyə hazırlaşır. Ermənistan Rusiyanın hərbi müttəfiqidir. Ərazisində iki Rusiya hərbi bazası var. Məktəbdə şagirdlər Ermənistanın işğal etdiyi rayonların adlarını sadalayır. Onlara dərslərdə deyilir, sülh və ya hərb yolu ilə bu torpaqlar mütləq geri qaytarılacaq. Hətta bu gələcək nəslin öhdəsinə düşsə belə. Reyhan Dimitri, BBC News, Baku.